Xəzər rayon polis idarəsinin cinayət axtarışı şöbəsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbiri nəticəsində rayonun Şübəlan, Binə, Qala və Mərdəkan qəsəbələrində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan 9 nəfər saxlanılıb. Aparılan araşdırmalar zamanı müəyyən edilib ki, Nemət Behbudov Xəzər rayonunda narkotik vasitələrin satışını həyata keçirmək üçün şəbəkə yaradaraq digərlərini bu işə cəlb edib. Nemət Behbudov satmaq üçün narkotik vasitələri isə sosial şəbəkələr vasitəsilə tanış olduğu xarici ölkələrdən birinin vətəndaşından onlayn yolla aldığını bildirib. Qeyd edək ki, Nemət Behbudov şəbəkənin üzvlərinə narkotik vasitələr satdırmaq üçün daim onlara hədə-qorxu gəlib və təzyiq altında saxlayıb. Aryenko Yaroslav İvanoğlu narkotik maddə vasitələrini Nemət adlı şəxs verirdi mənə. Deyirdi ki, bunun satışı ilə məşğul olmalıza məcburi halda. Şantaj elədiyinə görə qorxurdu, məcbur olub satmışam. Nemət Behbudov və onun şəbəkəsinə daxil olan şəxslərdən küllü miqdarda heroin və metamfetamin aşkar edilib. Aldığım narkotikin pulunu kart yolu ilə ödəyirdim. O da harasa qoydururdu, cəyib götürürdü. İsmailzadə Elmin İlqaroğlu narkotik vasitələrin satışı ilə məşğul olduğuma görə Xəzər rayon polis bölməsi tərəfindən saxlanmışam. Mən Ağatalıbov İsmail Ağaysanoğlu, Binə qəsəbəsində yaşayıram. Narkotik vasitəyə satışına görə polis əməkdaşları yaxaladı məni. Saxlanılan şəxslər izahatlarında narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olduqlarını etiraf ediblər. Faktlarla bağlı Xəzər rayon polis idarəsinin istintaq şöbəsində araşdırmalar davam etdirilib. Narkotik vasitələrin Xəzər rayon ərazisində qanunsuz dövriyyəsinin qarşısının alınması istiqamətində əməliyyat axtarış tədbirləri davam etdirilib.